Salam dəyərli izləyicilər, hər biriniz üçün hər vaxtınız xeyir olsun. Bura Gəncənin mal bazarıdır. Gördüyünüz kimi biz sizlər üçün bir-birindən gözəl videolarımız gəlir. Bura ızmanıq malları, qapı çubuşları, belə deyək də sizlər üçün. Bunun bir neçədədir? Bunun bir neçədədir bu çubuşları? Həm 20 manat, 30 manat. Yenəsi 20-30 manat. Bunun neçəsi eşək, neçəsi şirədir? Bilmirəm, valla. 5 dənə deyil. Hep 2 dənə daha da bunlar. Zvanov. Zvanov. Neçəyədir? 20-30 arası deyirlər qardaşlar. Çok ağır. Bırak küçüydü bu. 85 kilo çok ağır besti. Allah'a and olsun. Yani 85 kilo elə bilə... 10-100 man. Neçədir bu? Ahmet nədir bu? Ahmet nədir bu? Ahmet, bunun adını nədən qoy qardaş bilsin? Ay o Alabaydan, Alabaydan elə qut basar, qandı qut basar. Heçəkli kişi. Kişidir. Allah bazarınızı versin. İstəsən nömrə də deyə bilərsiniz. Yox, nəyə mühalləcəklərə almayacaqlar. 5 lə, bazarınız olsun. Normal heyvan, mənə alan ağzına baxsa, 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 mən bilmirəm. Bazarınız olsun. Bazar olsun. Ve şahit et çöte. Neyse deysen? 200 manatı. Bunun üstün çoğalıktır. Üstün cahitler nedir nedir böyle? Üstün cahitleri. Bu bir şey dadası çempiyondur. Boyna, zaten ben el verir yoksa? Hayır, böyle güvencisi. Gəncədə olsan gözəl qədər. Nömrə deyə bilərsən buna görə? Dey də zəhmət ol. 051 786 3143 3143 Xeyirli bazarın olsun. Bazarınız olsun ətə. Nə ikidə ətə belə? Nə ikidə bu? Nə gedir bu sorta? Sorta nə gedir? Yerlikdir, hələ bu söylüyüm mən doğru. Neçə deyirsən hala? 700 deyirəm. 700 deyirəm. İç var gəlin, boğuşduraq, şərtlən verir. Boğuşmaz da yaxşıdır, hə? Hə? Boğuşmaz da yaxşıdır. Boğulmur, valla hamd olsun, hələ boğulmur. Bəlkə 20-30 deyirəm boğuşdurum, canlısız olur. Adama da girilmir. Ancaq itlə, pişiklə, nə belə deyək? Boyun, belə itlə, boğuşdan. Boy metre olar. Bəh, boy bir metre yaxın olar. İstəsən bir nömrə də deyə bilərsən bunu satmaq üçün. Satmaq üçün bir nömrə də deyə bilərsən. Satmaq 055 665 9706 Hansın bölgə? Anla qoyan olacaq. Kanlar dayanıp molla zəli şəhərdir. Allah bazarınızı versin qardaşım.